60 ilə yaxındır ki, Türkiyə Avropa İttifaqına üzv olmağı üçün səylər göstərir. Ankaranın İsveçin NATO-ya daxil olmasına göstərdiyi dəstək Stokholmunda Türkiyənin Avropa İttifaqına üzv olmasına yardım edə bilər. İsveçin NATO-ya üzvlük protokolunu təsdiqləməklə Türkiyə ölkənin Avropa İttifaqına üzvlük məsələsini yenidən gündəmə gətirib. Türkiyə, İsveç və NATO arasında kritik görüşlərdən sonra İsveçin Türkiyənin Avropa İttifaqına üzvlük prosesini fəal şəkildə dəstəkləyəcəyini bildirib. Bu barədə açıqlamanı isə NATO baş katibi Jens Stoltenberg verib. İsveç Türkiyənin Avropa İttifaqına üzvlük prosesində əlindən gələni edəcəyinə söz verib. Türkiyə və İsveç viza liberallaşdırılması və gömrük ittifaqı ilə bağlı razılığa gəliblər. NATO bu prosesin bir parçası deyil. Sadəcə İsveç Avropa İttifaqı üzvü olduğu üçün bu prosesdə NATO müttəfiqi kimi Türkiyəni dəstəkləyəcək. Bu NATO-nun qərarı deyil. Türkiyə və İsveçin verdiyi qərarlardır. Avropa İttifaqının genişlənməsi Avropa İttifaqının öz işidir. NATO zirvəsinə qatılmaq üçün Litvaya gidən Prezident Erdoğan Twitter'daki paylaşımında da mühim mesajlar verib. 50 ildən artıqdır ki, Türkiyənin Avropa İttifaqının qapısında gözlətmiş ölkələrə səslənirəm. Avropa İttifaqında Türkiyənin yolunu açın, Finlandiyaya yol açdığımız kimi İsveçin də yolunu açaq, deyə dövlət başçısı qeyd edib. Prezident Erdoğana Birləşmiş Ştatlardan dəstək gəlib. Ağ Ev Birləşmiş Ştatların Türkiyənin Avropa İttifaqına üzvlük istəyini hər zaman dəstəklədiyini və dəstəkləməyə davam edəcəyini deyib. Birləşmiş Ştatlar bir neçə ildir ki, Türkiyənin Avropa İttifaqı səhlərini dəstəkləyib və biz bunu davam etdiririk. Lakin buna Amerika Birləşmiş Ştatları qərar vermir. Bu, Avropa İttifaqının qərarıdır və nəticədə Avropa İttifaqı ilə Türkiyə arasında olan bir məsələdir. Hazırda Türkiyədən başqa Avropa İttifaqı üzvlüyünə 6 namizəd ölkə var. Bunlar Montenegro, Serbiya, Şimali Makedoniya, Albaniya, Ukrayna və Moldovadır. Namizədlər arasında Türkiyə ilə yanaşı Montenegro, Serbiya, Şimali Makedoniya və Albaniya Avropa İttifaqı ilə üzvlük danışıqlarına başlayıb. Türkiyə ilə Avropa İttifaqı arasında münasibətlər Ankaranın 1959-cu il iyulun 31-də Avropa İqtisadi Birliyinə tərəfdaşlıq üçün müraciət etməsi ilə başlayıb. 1999-cu ildə isə Avropa İttifaqı ölkələri tərəfindən namizəd kimi qəbul edilən Türkiyə ilə üzvlük danışıqlarına 2005-ci ildə başlanılıb. Lakin 2016-cı ildən üzvlüklə bağlı danışıqlar dalana dirənib. Avropa İttifaqı Türkiyəni insan haqlarının pozulmasında və qanunun aliliyindəki çatışmazlıqlarda ittiham edib. Sonuncu dəfə isə 2021-ci il dekabrın 15-də Avropa Şurası Türkiyə ilə üzvlük danışıqlarını dondurmaq qərarına gəlib.